Mən dediyim kimi, məndə belə bir problem yarandı. Ayın 16-sı mən müraciət eləmişdim arxa şüşəyə. Maşında bağlıca bir problem idi. Deməli, arxa şüşədən soğuq axdı. Çünki nəyə görə maşın adısı 2 ay yarım gün altında qalmışdı. Onun silikonu qurur. Və mən zəng elədim bunlara. Mən dedim, lazımdır şüşəni açmaq, təzdən arxa protest açmaq, təzdən şüşəni təmizləyir və silikon vurub. Təzən də yerinə qoydurmaq. Deməli, nə qədər deyirdi, o qədər verdim. Zəng elədim həmin nömrəyə. Deyirdi, 50 manat, bu problem deyil. Əsas mənə lazımdır, keyfiyyət olsun. Yenə də nə qədər masifət yaxşı olsun, nə qədər deyirdi, çox gözəl yanaşsa, təbii ki, gözüm hamısında olmalı. Yenə nəzərdə bir baxmalısın. Buna çox da yandım. İşlərdə bitən kimi, hadisi bir yarım saat, 20 dəqiqə vaxt çəkdi. Ondan sonra da mənə deyirdi ki, bəs bir saat maşın sürdüm, mən vərdim, yanmalısam da. Həmin silikon qurulmalıdır. Mən də bir saat yox, saat yanmış, saat da yaxın bir yanda gözlədim ki, məhkəm qurulsun. Ondan sonra demək olar ki, evə gətirdim, bir şeydə sürdüm. Və çox naxaq, mən deməli, maşını yox. Gördüm ki, deməli, abitlədir. Lönka da cızılıb, qırılıb, cırılıb. Lönka evi yoxdur, heç nə problem deyil. Yəni, lönka evi heç nədən. Belə baxanda, yenə yoxdur, heç nədən. Yenə də 30 manat pul vermişdir. Yenə deyil, o problem deyil. Əsas o abitlər, çıxlar, onun şpilkan qırıblar. O şpilka qırmaq, deməli, iki variant var. Yox, bir variant, yalnız silikonla yapışdırmaq. Çünki şpilikan məncə mümkün deyil. Amma mən istəmədim, yəni ki, maşın gətirmişəm, salamat taparmalıyam. Ondan sonra zəng elədim bunların rəislərinə, belə bir problem var. Mənə deyiblə ki, sabah gələsin, baxar. Mən də qayətdən bu sabah gələ bilmərim, çünki mən işdəyəm, Bakıdan çıxıram, gedirəm, yevlaqdadır, mən geçərəm. Deyiblə gözlüyün. İndi baxın görə usta nə deyir, amma dönə aşıqı nə zəng elən olub, nə bir şey. Ondan öncə usta ilə danışdım, usta da deyib, gəlib, baxarıq. Amma mən olan yerdə olsaydım, əgər ala gözlə mən belə bir problem yaratsaydım, ən azı üzr istəyərdim və həmin moment deyərdim. Amma onlar mənə bir söz deməyiblər. Yenə də ki, təbii ki, problem çıxanda bu gün yoxsa, bütün yerim, təbii ki, maşın mənim, yəni mən görərdim o problem. Ən azı desəydilər, çox güman ki, yəqin ki,